Gəncədə göz xəstəliklərindən əziyyət çəkənlər üçün ödənişsiz aksiya təşkil olunub. Gözlərə nur verək devizi altında Akademik Zərifə Əliyev adına Milli Oftalmologiya Mərkəzinin həkimləri region sakinlərini müayinə edib. Xarici ölkələrdə ixtisaslaşan təcrübəli həkimlər Gəncədə gözündən şikayət olan vətəndaşları müayinə edib. Müasir avadanlıqlarla təchiz olunan Akademik Zərifə Əliyev adına Milli Oftalmologiya Mərkəzinin Gəncə filialında dəqiq diaqnoz qoyulmaqla vətəndaşlara müalicə də təyin edilib. 50 yaşdan yuxarı olan hər xəstə, hər sakin belə xəstə yox, müraciət eləsin və müayinədən keçsin. Və əminəm ki, bir beşində olmasa da birində hər hansı özündən belə xəbəri olmayan bir xəstəlik aşkar olunacaq. Və düzgün vaxtında müayinə və müalicə olunan xəstədə görmənin uzun müddət ömrünün axlanacağını falan saxlanması mümkündür. Gəncə ilə yanaşı Samux, Göygöl, Daşkəsən, Qazax, Şəmkir, Tovuz və Gədəbəy sakinləri də profilaktik xarakter daşıyan aksiyada iştirak edib. Gözün müayinə elətdirir, bu pulsuzdur, təmannasız yerinə yetirir. Biz özlərin minnətdarlığımızı həm Səhiyyə Nazirliyinə, eyni zamanda yuxarıda təşkilat olan qurumlara minnətdarlığımızı bildiririk. Bugün tibbi aksiya keçirilir və biz burada təmənnasız göz müayinəsindən keçirik. İnsan orqanizmlərindən ən vacib biri də gözdür və buna görə cavan olmağımıza baxmayaraq biz bu aksiyada iştirak edirik. İki günlük tibbi müayinədən 200-ə yaxın insan faydalanıb. Milli Oftalmologiya Mərkəzinin həkimləri tərəfindən ayda bir dəfə Gəncə filialında bu cür aksiyaları keçirmək nəzərdə tutulur. Xəyalə Mürsəl, Xaliq Qurbanlı, Fuad Quluzadə, Gəncə.